videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Xarici mətbuatda Azərbaycan-İsrail münasibətləri bağlı növbəti iddia səsləndirilib. Uninfo az xəbər verir ki, İngiltərədə fəaliyyət göstərən ərəb dilli Elaf qəzeti tərəfindən Azərbaycanda İsrailə məxsus Focus 5 qırıcılarının olması haqqında informasiya dərc olunub. Belə ki, mənbədə İsrailin 2 Focus 5 təyyarəsinin hər zaman Azərbaycanda olduğunu və İsrailin lazım gəldikdə oraya başqa döyüşçülərini gətirə bilər deyə qeyd edilib. Məsələ ilə bağlı bizim mediaya danışan Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Anar Eyvazov sözü gedən məlumatın doğru olmadığını bildirib. Müdafiə Nazirliyi tərəfindən hələlik bu barədə rəsmi açıqlama nəzərdə tutulmayıb. Bu formada müxtəlif məlumatlar yayılır, lakin bunlar təxribat xarakterlidir. Qeyd edək ki, sözü gedən mənbədə dərc olunan məlumatda rəsmi Tel-Əvivin İrandan Azərbaycana qarşı təhdid yaranacağı təqdirdə 35-lərin texniki və havadan dəstəyi həyata keçirə biləcəyi də qeyd olunub. Hər kəs şərhlərdə Qaravropa Birliyi Azərbaycandır yazsın. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.